Salam hörmətli YouTube və TikTok izləyicilərim. Sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində Abbasədddə, yəni 4-cü mikrorayonda 5 mərtəbəli binanın 4-cü mərtəbəsində bir otaq, iki otaq düzəldilmiş. Bax qarşıda gördüyünüz belə bir mənzil satılır. Hal-hazırda mən sizə deməli ikinci otağı göstərirəm. Bax bir bura vaxtilə mətbəx olub. Deməli polunu görürsünüz, əşyaları ilə birlikdə satılır. Bax, burada otaqların birində olan əşyalar bunlardır. Sənədi çıxarışdır. Asan xidmətdə alqı-satqıya gedən sənəddir. İpoteka yararlıdır. Qiyməti 64 min manatdır. Qiymətində mən bildiyimə görə razılaşma olmalıdır. İndi isə mən sizə hamamını göstərirəm. Bax, bu cürdür. 2 tonluq mənə deyilənə görə bakı var. İndi isə qapıdan giriş hissəsini görürsünüz. Qapısı dəmirdir. Xaladi deməli kondisioneri görürsünüz. İranski page. Bura isə deməli indi isə xaladenik görmək mümkündür, təmirlidir. Yəni təmiri bu cürdür. Ancaq onu deyə bilərəm ki, polu həqiqətən çox möhkəm materialdır. Bura isə ikinci otaqdır. Dediyim kimi bir otaq, iki otaq düzəldilib. Qiyməti 64 min manatdır. Əşyaları ilə birlikdə satılır. Abbasədddə yerləşən, yəni 4-cü mikrorayonda yerləşən 24 nömrəli orta məktəbin aşağı tərəfində yerləşən binaların birində yerləşir. İndi isə mən sizə yenidən otaqda olan əşyaları göstərirəm. Dediyim kimi qiymətin 64 min manatdır, qiymətində mütləq razılaşma olmalıdır. Bura isə deməli mətbəxidir. Baxın, dediyim kimi evdə, bu mənzildə hansı əşyaları görürsünüz, hamısı evdə qalır. Qiyməti 64 min manatdır. Qiymətində mənə deyilənə görə mütləq razılaşma olmalıdır. İnternet xətti var. Sizlərə uğurlar.